Seçki mühitinin inkişaf məqsədilə MSK və Təlim Mərkəzi seçki administratorluq kurslarını arzu edənlər üçün qəbul elan edir. Təlim proqramı çərçivəsində iştirakçılar seçki gününün qaydaları və dairə seçki komissiyasının fəaliyyəti ilə bağlı bilik əldə edəcəklər. Təlim bütün Gürcüstan miqyasında keçiriləcək. Məsələn, Tbilisi, Kaxeti, Kuemo Kartli, Şida Kartli, Mtsxeta Tiyaneti, Sançe Cavaheti, İmereti, Rac Alichumi, Kuemo Suaneti, Samegrelo, Zemo Suaneti, Kuria və Acara bələdiyyələrində. İştirak etmək üçün aprelin 10-undan aprelin 20-sinədək 6 və bazar günlərindən başqa hər gün münasib olan dairə seçki komissiyalarına və ya bizə müraciət edin. 251-0051 MSK daha yaxın.